Ötən gün Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin inzibati binasında bədbəxt hadisə baş verib. Qurumun sosial media və ictimai əlaqələr şöbəsindən verilən məlumata görə, Qapalı Səhmdar Cəmiyyətinin ərazisində olan 3 mərtəbəli binada otaqlardan birinin tavanın çökməsi nəticəsində video materiallar şöbəsinin texniki işçisi 1996-cı il təvəllüdlü Gülverdi Gülverdiyev həlak olub. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən onun cəsədi dağıntılar altından tapılaraq ailəsinə təhvil verilib.